Aziz Prezidentimiz, bugün yəqin ki sizi Amerika Prezidenti təbrik edəcək. Mütləq Rusiya Prezidenti də təbrik məktubu göndərəcək. Almanya, Fransa, İtaliya, Ukrayna, İsrail, Gürcüstan Prezidentləri də sizi mütləq təbrik edəcək. Türkiyə Prezidenti hətta hədiyə də göndərəcək. Amma biz əminik ki, sizin üçün ən gözəl təbrik gənclərimizin uğurlarıdır. Bu il bütün dünyada bayrağımızı dalğalandıran addım üzvlərinin nailiyyətlərini doğum gününüzdə qürurla sizinlə bölüşürük. Macaristanda dəstəkarlar arası beynəlxalq müsabiqədə Qran-Pri. Dünya və Avropa şempionatının qızıl mükafatçısı, Afrika turnirin qalibi. Almaniyada beynəlxalq musiqi müsabiqəsində Qran-Pri. Danimarkada dünya rəqs çempionatında 4-cü yer. Yunanistanda dünya çempionu, İtaliyada dünya festivalının qalibi. Makedoniyada Evrofestdə 1-ci yer. Makedoniyanın öz rəqibi sər müsabiqəsində ən yaxşı səs mükafatı. Balqanistandan Golden Spartans festivalında ən yaxşı ifa. Rusiyada moda festivalında 1-ci yer. Amerikada Ümumdünya Musiqi Olimpiadasında qızıl medal. Cənab Prezident, sizi doğum gününüz münasibəti ilə bütün addım ailəsi adından səmimən təbrik edir və xalqımızla bərabər uğurlu addımlar arzulayırıq. Happy birthday to you. Happy birthday to you. Happy birthday, Mr. President. Happy birthday to you. Happy birthday.